Bir dənə bağla kameranı, qaç. Bir dənə kameranı bağla, bir dənə kamera. Alo. Davay, davay. Bunu şeydən, İtalya'dan zəng vurublar. Gedəmiyorlar İtalya'dan. İtalya'dan, İtalya'dan. Mənim Amerika'daki pərəstişkarlarım var. Hər səhər durub baxırlar bizə. Nəyə? Şeydə bundan çıxdı. 2 Şirvan 8 Məmməd almışam. Nərmanov metrosunun altından. Başqa işlərimiz var. Nərmanov metrosunda. Quralaq Newtonam ki, hələ 2 Məmməd yendirmişəm, 3 Şirvana verirdilər. Qələt eləm, orada işıq zadı yanmadı. Bayaqdan basmışsınız reki.